Demək, 3D Max proqramında hazır modellərdən çox istifadə edirik iş zamanı. Hazır modellər də müxtəlif saytlardan yüklənə bilər və yaxud da ki, mən sizə verə bilərəm. Arxiv kitabxana var, oradan istifadə edə bilərsiniz. Hansı saytlarımız var? Demək, model istifadə eləmək üçün 3dd.ru saytların adlarını deyirəm sizə. Burada qeyd olun. 3D Sky belə getməyəm. 3D Sky.ru belə deyil. 3D Sky.org bu saytdakı modellər demək adətən 3 free pulsuz götürə bilirsiniz günə. Günə bir mail adresinə 3 dənə model götürə bilərsiniz. Bir sutka tamam olduqdan sonra təkrar o birisi 3 dənəni də yenə də pulsuz götürə bilirsiniz. Məsələn, baxın, modeli seçdik. Buradan axtarışa da verə bilərsiniz sizə lazım olan modeli. Yaxud da ki, modeli buradan adlarına görə axtarış edə bilərsiniz. Məsələn, nə gətirək? Transport. Burada baxın, free. Pro, free. Prolar ödənişlidir. Kartla götürə bilərsiniz. Free seçəndə ancaq sporta aid nə varsa, hamısı ödənişsiz olanlar, free olanlar çıxacaq. Fikir verin, hamısı free-dir. Və yaxud modeldə demək, seçək buradan mebeldə kravat seçdim. Seçirəm free. Hər hansı bir modeli gətirmək üçün indi artıq burada mən yükləmək istəsəm modeli deyəcək qeydiyyatdan keç. Məsələn, gəlin hansısa birini götürək, hansını istəyirsiniz. Tutaq, bunu götürək. Ya bunu. Burada səhifələr var, bir şey verin. Buradan dəyişib daha geniş çeşidlərə baxa bilərsiniz. 58 səhifə çarpayı üçün pulsuz modellər var. Necə? Hə, olar mı dəyirsiniz? Baxın, seçirəm bunu. Üzərində vurduq. Vuran kimi yazır ki, demək, 3D Max 2014-də hazırlanıb. Əgər sizdə 3D Max 2013-dürsə açmayacaq. Ancaq 2014-dən yuxarı, 2019-da hamısı açacaq. Demək, obyekt hansı plugin, material pluginlərini açacaq, həm Vray-də, həm Karuna-da, ikisindədir. Əgər siz kompüterinizdə Karuna-dırsa, onda da işləyəcək, Vray-dirsə, Vray-də də açacaq. Həcmi nə qədərdir? 28 MB-dir. Yükləmək üçün vurduq skaçat. Buranın kimi qeydiyyatdan keçməyimizi istəyir. Mən artıq burada qeydiyyatda varam, yazıram. Güvənli kodunu. 3 dənə götürməyə icazəmi var. 3 ədəd. Bizim o model təkrar gələk. Çünki qeydiyyatdan keçməmiş gəlmişdir. Yürəyim. Məsələn, fərqli də ola bilər. Nəsə, götürə bilmədik. Baxaq, bu necə? 3D Max Vray üçün. Vray-də də materiallanır. Baxın, burada deyil. Free üstə model götürə bilərsə nə qədər? 3 dənə. Skaçat elədi, yükləndir. 53 MB-də yükləndir. Sky-da da eyni qeydiyyatdan keçmək olar. Eyni cür qeydiyyatdan keçib Sky-da da götürə bilərsiniz. Bir də saytlar var. Arxiv 3D.net
Bu saytlarda olan modellər ümumiyyətlə ödənişsizdir. Yəni burada düz deyilə professional modellər yoxdur. Olanların da hamısı ödənişsiz modellərdir. İstənilən birini həminlə götürə bilərsiniz. Baxın, burada da bölmələrə görə seçib baxa bilərsiniz. Və yaxud da daha geniş çeşitli model axtarmaq üçün yazırsınız ki, üst deyil, model site. Yəni üstü modellərə aid olan saytların siyahısını bizə versin. Demək, Turbo Suite. Bu da çox gözəl modellər olur burada. Və çoxlu saytlar var ki, buradan da özünüz əlavə saytlar tapa bilərsiniz. Bax, free3d.com var. Hansı ki bu saytlarda modellər burada axtarışla deyilə bilər, professional axtarış. Burada da 3D Max modellərini seçə bilərik, Maya modelləri, Cinema 4 və s. bu saytlardan istifadə edə bilərik. Burada gözü pullu modellər var, 129 dollara və s. Bu saytdakı demək olar ki, ödənişli modellər. Firlər də var, ancaq ödənişli modellər də var, 15 dollara məsələn, 7 dollar və s. Yəni siz də 3D Max bacarıqlarınız üst səviyyə olandan sonra modellər işləyib bu saytlarda müqavilə əsasında yerləşdirə bilirsiniz ki, hər satışdan sizə də ödəniş çatır. Dələ ki, bizdə gec yüklənir. Birini də yükləyirəm buradan, bu tez yüklənəcək yəqin ki. Məsələn, gəlin yükləyək burada. Bet, buradan da bet götürək. Burada yükləmə qaydasındadır. Məsələn, bu beydi götürürəm. Üstə vurduq. Elədiniz donanlat. Bu da az deyilmiş, 28 megabayt. Yaxşı, bunlar yüklənsin. Yükləndə gəldi, düşdülər bura. Show all ilə baxırıq ki, hara düşdülər. Onlar düşüblər demək, biri buradadır. Götürürüm buradan, Ctrl X, gətirirəm, ekranda bir papka yaradıram, adını yazıram. Model 742. Gətirdik bu modeli bura. Bir də getdik, öbürsü modelimizi gətirdik. Onu da gətirdik. X-nə atdıq yenə bura. Əvvəlcə rahat əl çatan yerə gətirdik ki, sonra bunları WinRAR-dan çıxartmalıyıq. Nəcə çıxardırıq? Sağ düymə dosyaları çıxart və yaxud da izviniz fayl. Hər ikisini çıxartdıq. Yaxşı olar ki, modellər bu cür adlarla gəlsə də siz onu adlandırasınız. Məsələn, bunun ikisi də çarpaydır da. Bunları edirik, məsələn, az şriftindən də ad qoymayaq, çarpayı bilir. Bu da çarpayı ki. Baxın uşaqlar, modeli açıram. Birincisi, modelimizin birinin həzmi daha çox idi. Hansı ki, 96 MB, öbürsü nə qədərdir? 74. 96 olanı açıram. Tekstur var. Bir də var Max faili. Max failin üzərinə atıb gətirdik Max-a. Merge. Top görünüşdə gətirsəniz daha yaxşı olar. Baxın uşaqlar, modelin materialı demək olar ki, gəlmədi. Modelin materialının üzərində gəlməsi üçün, bir renderdə də baxaq, əmin olaq ki, gözü gəlmədi. Modelə verilmiş teksturaların modelin üzərində gəlməsi üçün iki dənə üsul var. Bir, model robot stolda olmalıdır, yəni D-diskində filan da yox, ekranda olmalıdır. Bir üsul belədir ki, bunları götürdük. Kəsdik.
gətirdi atdıq modelin yanına teksturalar və modeli gətirdi. Bu ehtimal var ki, açsın. Merc. Yenə gəlmədi. Fikir verirsiniz. Gəlmədsə nə edirik? Modeli seçib, hansı ki, max failini seçib. Modelin max failini seçib. Yuxarı ünvanını kopyalayacaq. Kopya. Gəldi max-a. Haydi, Nura. Customize. Configure. Visit Pass. Burada seçir ikincini. Seçir Add. Həmin ünvanı atırıq bura. Veririk Visit Pass. Çətin deyil. Çətin deyil, narahat olun. Neyinədir? Buradan girdik. Bir dəfə eləyəcəyiniz, yadınızda qalacaq. Extract, add, atdıq bura, vurduq bura. Artıq o ünvanı tanıtdıq. İndi gəlməlidir. Gördünüz. Modelin materialı nə var idi? Sams üzərində gəldi. Ancaq siz bunu əgər gəlməsəydi, özünüz də eləyə bilərdiniz. Bir də özünüz necə eləyə bilər? Məsələn, biz istəyirik ki, bu modelin, bu teksturasının biraz parıltılığını dəyişək. M düyməsini seçdiniz. Boşxana seçib. Seçirsiniz Pick Material From Object. Həmin materialın üzərinə vurursunuz. Burada həmin materialın siyahısı gəlir. Bax. Demək, bu rəng bunu oxşuyur. Bu, bunun üçündür. Hamısını komple edir. Bunlar çünki qrup şəkilindədir. Yox, elə option verilib ona görə. Yəni, sub materialla, sub object materialla verilib ona görə hamısı buradadır. Sadəcə adlarla da görsənə bilər. Biz, mən düşünürəm ki, bu rəng, bu... Hə? Baxın, baxın, reflektini dəyişə bilərsiniz, subdivisini dəyişə bilərsiniz, əgər gecəsə. Bu artıq verilib hamısı. Nə qədər reflekt verilib, nə qədər subdivis verilib, hamısı burada var. Siz bu dəyərləri dəyişə bilərsiniz və yaxud da ki, materiallarını da dəyişə bilərsiniz. Yəni, buradan daxil olun. Hansı material verilib? Dark, brown. Üstə vurduğum bu Dark Brown hansı materialdır? Dark Brown bax budur. Bu material da dəyişə bilərsən. Əgər tutaq ki, bunu istəsəm, ora gətsəm, burada hansını baxaq hansını dəyişdim. Buna da gətirirəm. Məsələn, tutaq dəyişik edirəm. Nəyi dəyişir, mən başa düşürəm. Mən göndərməyə. Bu göndərməyə itəsi yoxdur. Yastığın rəngiymiş o. Bu dəyişdi. Yastığa qaytarırım öz rəngini. Buradan bunu. Görürsünüz, yastıqlar dəyişir. Bu yastığın rəngiymiş. Yəni, bu tekstura yastığa verilib, bir də bura verilib. Bununla bu teksturası eynidir. Burayla buranın teksturası eynidir. Məsələn, bunun birincisi ki var, birincisi. Bu. Bu yəqin ki, buradır. Üstə vurduq. Demək, seçdik. Tekstura, hə, bronlu. Bunu seçsəm, bunu bu dəyişdi, gördünüz. Yəni, bunu seçsək, dəyişdi. Yəni, öz materiallarını və kodlarını dəyişə bilər. Təkrarən ikinci bir modeli gətirirəm. Çünki burada niyə bunu dedim ki, siz dəyişməyə biləsiniz? Bəziləri, məsələn, 64 RAM-lı kompüter dəyişdir. Modelin də subdivisini ona görə hazırlayıb. Subdivis hansıydı, ona diqqət eləmək lazımdır. Burada məsələn, materialın teksturasına baxanda bu modeli bura yükləyən şəxs bilmir yaxı ki, hansı parametrlə kompüterlə işləyirdi. Subdivisi lib 32. Biz tutaq ki, RAM-ı 4-lük kompüterdə bunu versə, ərə indiricəyiz gedəcək. Gələ bu 32-ni dəyişib eləyəsə, məsələn, 8, azaldasın. Yaxud refill gloss istəyir, çox vaxt alır. Bunu biraz azalda bilərik, 9, render zamanı çox vaxt alır. Materiallar
Baxır, hansı kompüter parametrləri üçün hazırlanıb. Onu da gətirəndə bu gətirmək lazımdır. Təkrar növbəti modelimizi gətirirəm. Hansı ki, bu model çox da məşhur olmayan bir saytdan götürmüşük. Sarpayı. Bu, hə. Buna görə teksturası var. Bu da teksturalar var. Model də budur. Birbaşa gətirəm, görə model teksturasını tanıyacaq yoxsa yox. Bu nədir? Tələbi. Bir şey verirsiniz. Deyirəm, bu sayt ona görə də məşhur ola bilməz. Modeli oraya qoyublar, yarı-yarım çıxı. Yoxdur ki. Yaxşı, baxaq modelin bu versiyasına. Burada bunun üst DS formatı da var. Bəlkə burada tam hazır olar. Çox şükür. Burada var. Demək, modelin teksturasının tanınması üçün bir daha göstərəm. Seçirik. Hansını gətirəcəyiz? Yuxarını seçib, kopyalayıb. İslam. Kopyalayandan sonra Customize, Configure User Pass. Add. Atdınız bura. Save elədiniz. Ondan sonra modeli gətirə bilərsiniz. Aydın olduğu çətin bir şey yoxdur. Yəni, artıq siz bu modelləri gətirməklə, indi sizə profesional material verməyini öyrənəcəm. Burada artıq materiallar özü verir. Siz sadəcə onu əsas otağa hazırlayıb, digər modelləri hazır gətirməklə işi görə bilirsiniz.